Mən Azərbaycanlıyam. Salam hörmətli tamaşaçılar, statın sonu efirdədir. 20 yanvar faciəsinin yubileyi ərəfəsində görüşürük sizlərlə. 20 yanvar nədir? Faciə yoxsa qəhrəmanlıq səhifəsi? Bu qəbildə olan sualları cavablandırmaq üçün isə studiyamızın qonağı 20 yanvar cəmiyyətinin sədri Sultan Əzimzadədir. Sultan mənim, salamlayırıq sizi. Salam. Sultan mənim, 30 il keçdi. Bir deyil, bir neçə nəsil belə deyək, yetişdi. Biz 20 yanvarı yeni nəsildə o cümlədən dünyaya tanıtdıra bildik mi? Mən konkret olaraq deyərəm ki, xeyr. Biz nəinki 20 yanvarı, hətta işğal olunmuş rayonlarımızı belə gənclərimizə kifayət qədər tanıtdıra bilməmişik. Və bunun sübutu olaraq şəhərdə keçirilən bir çox sorğular var ki, gənclərimiz hansı rayonlarımızın işğal olunduğunu belə bilmirlər. 20 yanvar haqqında isə ümumiyyətlə məlumat azdır. Və 20 yanvarın nəinki dünya səviyyəsində, hətta Respublikada belə o müəyyən problemlərini həll edə bilmədilər və 20 yanvara o həqiqi qiyməti belə verilmədi. Çünki çox sadə bir faktdır burada. Qeyd eləyəcəm, bugün 20 yanvar əlilinin əlillik sənədində 20 yanvar hadisələri ilə əlaqədar bədbəxt hadisə, əmək sədəsi, əmək şikəsti sözləri yazılır ki, bu, mən hesab edirəm, nəinki həmin hadisələr zamanı yaralananlara, hətta bizim milli azadlıq hərəkətinə eyni zamanda millətimizə qarşı müəyyən o strukturlarda əyləşən o problemi həll edəcək insanların hörmətsizliyidir. Nə qədər 20 yanvar 50 var bizdə? 20 yanvar 50-nin sayı illərlə dəyişib, çünki bunda səbəbləri var. Bugün üçün məsələn? Bugün üçün 286 nəfər Azərbaycan Respublikasında əlil var. Müxtəlif, yəni orada sözsüz ki, dərəcələr 1, 2 və 3 dərəcəli əlillərdir. Onların loqotları nədən ibarətdir? Loqotlar barəsində elə bir problem yoxdur. Çünki cənab prezidentin Qarabağ əlilləri ilə bağlı verdiyi sərəncamları adeta bir neçə ildən sonra, bizim müraciətlərimizdən sonra 20 yanvar əlillərinə də şamil ediblər. Sərəncam imzalandığı zaman eyni kateqoriyadan olan Azərbaycan Respublikasının ərazi bütövlüyü, konstitusiya quruluşunun müdafiəsi və azadlıq uğrunda əlil olmuş şəxs haqqında iki fərman imzalanır. Və nəhayət ki, bizim müraciətlərimiz nəzərə alındı, sonda ən azından prezident təqaüdünün verilməsi ilə bağlı keçmiş iki fərman ləğv olundu və cənab prezident hər iki istər ərazi bütövlüyü, istər 20 yanvar hadisələr zamanı əlil olanlar üçün tək bir sərəncam imzaladı. Digər fərmanlarda da bu formada dəyişiklər olundu və bugün Qarabağ əlili ilə 20 yanvar əlilinin demək olar ki, 95% hüquqları eynidir. Söhbətimizin əvvəlində toxunduq məsələyə. Bugün orta məktəblərdə 20 yanvar hadisələri nə qədər tədris olunur? Dərsliklərdə, bilirsiniz, vərəqləyib baxdıqca, 20 yanvar hadisələrinin əsl səbəbi, məqzi nədən ibarətdir, şagirdlərə açıqlanmır. 20 yanvar hadisələri adətə az yaşlı uşaqlar ki, şəhid olub, balalarımız şəhid olub, İlqardır, Larisadır, Veradır. Və bunların timsalında, bir də İlham Fərizə timsalında, demək olar ki, bir nağıl kimi təqdim olunur uşaqlarımıza. Amma gənclərimizə onu bir nağıl formasında yox və onun baş vermə səbəblərini göstərməklə izah eləmək lazımdır. Mən belə düşünürəm ki,
istənilən səviyyədə deyil. Bəxtiyar Vahabzadənin Şəhidlər poeması var idi. O, orta məktəblərdə dərsliklərdə daxil olunub bu, xəbəriniz var mı? O barədə dəqiq məlumatım yoxdur, çünki son deyək, ilin dərsliyinə ümumiyyətlə baxmamışam, biraz problemlərlə bağlı. Bu cəmiyyətimizin əsas fəaliyyət prinsipləri nədən ibarətdir? Ümumiyyətlə, cəmiyyətin yaradılmasında məqsəd şəhid ailələrinin, ərlərin hüquqlarının müdafiəsi ilə bağlı olub ki, bayaq da qeyd elədiyim kimi, bu gün də bütün fəaliyyətimiz bunun üzərində qurulub. Eyni zamanda gənclərlə iş məktəblərdə, universitetlərdə vətənpərvərlik işinin yüksəldilməsi üçün imkanlarımız daxilində tədbirlər keçirmək və artıq illərlədir ki, biz bunu müntəzəm olaraq həyata keçirdik. Sulam əmi, adətən bu 20 yanvar cəmiyyətində, 20 yanvar hadisələrdə yanvar ayında yada düşür, xatırlanır, müəyyən tədbirlər keçirilir. Bu yanvardan, yanvar ayı xaric belə deyək, fəaliyyətiniz nədən ibarət olur məsələsin? Yanvardan sonraki fəaliyyətimiz əsasən gənclər arasında, yeniyetmələr arasında vətənpərvərliyin təbliği olur. Və biz nəinki Başı şəhərində, hətta çalışırıq ki, Respublikanın ən uzqar rayonlarında bu tədbirləri həyata keçirik. Adətə rayon yerlərinə gedib tədbir keçirmək istəyənlərin sayı azdır. Və təbii ki, oradakı şagirdlər də bu millətin övladlarıdır, onların da gedən proseslərdən xəbəri olmalıdır, onlara da məlumatlar verilməlidir. 20 yanvar hadisələrinin il dönümünü keçirdikdən sonra təşkilatımızın əsas fəaliyyəti Respublikanın rayonlarında, Bakı şəhərində gənclər və yeniyetmələr arasında vətənpərvərliyin təbliği, şəhidlərimiz haqqında dolğun məlumatın verilməsi, eyni zamanda dövlət tərəfindən şəhid ailələrinə, ələlərə göstərilən qayğının bu insanlara, bu gənclərimizə çatdırılması və təbii ki, ən əsası dövlətçiliyin təbliği. Bu 20 yanvar şəhidlərinə, onların ailələrinə hər hansı problemlərini həll üçün sosial institutlarla əlaqələriniz nə yerdədir? Milli Məclisdə, Nazirlikdə və s. Konkret olaraq desək, bu problemlərin həllində təbii ki, ilk növbədə Əmək və Sosial Müdafiəsi Nazirliyi ilə qarşılıqlı əlaqələrimiz var və indiyənəcə olan müraciətlərimiz qanuni şəkildə hər biri öz həllini tapıb və bundan sonra da yəqin ki, bu qarşılıqlı əlaqələrimiz davam edəcək. Bəs Milli Məclisdə? Milli Məclisdə indiyəcə demək olar ki, qaldırdığımız problemlərin heç biri Milli Məclis tərəfindən nəzərə alınmayıb. Məsələn, hansı problemləri qaldırmaq istəyirsiniz? Məsələn, ən əsas qaldırdığımız problem Milli Məclisdə ərlərin sosial müdafiəsinə bağlı qanunda dəyişikliyin olunması idi ki, bugün faktik olaraq yenə də o vəziyyətdədir. Ərliliyin meyarlarının müəyyən olunması haqqında əsasnamədə konkret olaraq, məsələn, yazılır ki, Azərbaycan Respublikasının ərazi bütövlüyü. Ərazi bütövlüyü dedikdə, təbii ki, torpaqların uğrunda, yəni Qarabağ, deyək ki, cəhbəsində olan mübarizədən söhbət gedir. Deyək ki, Çernobıl qəzasının nəticələrini aradan qaldıran zaman əlil olan şəxs və yaxud da ki, hərbi xidmət əlini, eləcə də anadan gəlmə. Amma 20 yanvarla bağlı əsasnamədə konkret bir cümlə var. 20 yanvar hadisələri ilə əlaqədar. Və sual doğur, 20 yanvar hadisələrində nə baş vermişdi? Və heç bir orada məna, heç bir yəni, nəticə yoxdur. O yüzden de biz dəfələrlə Milli Məclisə müraciət eləmişik ki, qanunda dəyişiklik olunmalıdır və 20 yanvar hadisələrlə əlaqədar sözünün əvvəlində mi, sonrasında mı Azərbaycan Respublikasının azadlığı, müstəqilliyi və konstitusiya quruluşu uğrunda əlil olmuş şəxs sözləri öz əksini tapmalıdır. Amma şəxsən mənim 14 ildir təşkilatda sədrlik etdiyim dövrdə kifayət qədər müraciətlərimiz olsa da, ən azından 30-35 müraciətimiz olsa da, müxtəlif millət vəkillərinə də müraciətlərimiz olsa da, bu məsələ öz həllidə öz həllini tapmayıb. Amma səbəb nə gətirirlər buna? Heç bir səbəb gətirmirlər.
20 yanvar deməli şəhidlər üçün, əlillər üçün hər hansısa fərqləndirici nişan orden var mı? 20 yanvar şəhidlərinin adına Ulu Öndərin bir sərəncamı oldu. 20 yanvar şəhidi fəxri adı verildi və onun əsasnaməsi işlənib hazırlandı. Bu əsasnamə əsasında da cənab prezidentimiz 2006-cı il yanvar ayının 19-unda fərman imzalayıb 20 yanvar şəhid ailələrinə prezident təqaüdünü təsis etdi. Amma fəxri adlar haqqında əsasnaməyə baxsaq, hər hansı bir fəxri adı özündə ifadə edən vəsiqə və fərqləndirici döş nişanı olmalıdır. Təəssüflər olsun ki, bu günə qədər bu məsələdə öz həllini tapmayıb və biz təşkilat tərəfindən bir neçə ay bundan öncə Əmək Fənd Sosial Müdafiəsi Nazirliyi qarşısında bu məsələni qaldırdıq və onlardan aldığımız cavabda konkret olaraq göstərilir ki, bu sahədə həqiqətən də bir çatışmamazlıq var və komissiya yaradılıb, tam komissiya öz işini bitirəndən sonra müvafiq aidiyyəti orqanlara təqdim olunacaq. Cəmiyyətiniz maliyyəni hardan əldə edir və kifayət edirmi sizə? 20 yanvar cəmiyyətinin heç bir maliyyə mənbəyi yoxdur. Sadəcə olaraq, bilmirəm bu nə qədər təvəzzükarlıqdan uzaq olar, yoxdur da ki, olmaz. Sadəcə olaraq 20 yanvar İctimai Birliyi artıq illərləndir ki, şəxsən mənim öz şəxsi vəsaitim hesabına yaşayır. Lakin son bir neçə ildə o dediyim ki, QHT xətti ilə maliyyə ayrılmışsa. Son bir neçə ildə biz prezident yanında qeyri hökumət təşkilatına, dəstək şurasına layihələr təqdim eləmişik. O layihələrdə konkret bildiyiniz kimi bir mövzunu əhatə eləyir. Yəni cəmiyyətin o maddi texniki bazasının yüksəlməsində heç bir rol oynamır və yaxud da digər problemlərin həllində həmin vəsaitdən istifadə etmək olmaz. Ofisiniz var. Ofisimiz var, amma ofisimiz rəsmi olaraq 20 yanvar təşkilatının deyil, cəmiyyətin deyil. Sadəcə olaraq Sabah rayon icra hakimiyyəti tərəfindən inşa olunmuş binada bir neçə dövlət strukturuna aid olan təşkilatlar, 20 yanvar cəmiyyəti və Sabah rayon veteranlar birliyinin Sabah rayon şöbəsi yerləşir. Konkret olaraq heç bir rəsmi sənəd təqdim olunmadan biz də orada şərait yaradıblar ki, həmin ofisdən istifadə edək. Eyni zamanda həmin ofisin içərisindəki əşyalar da Sabah rayon icra hakimiyyətinə məxsusdur. Sultan müəllim, 20 yanvar İctimai Birliyi olaraq Azərbaycanın bu faciəsini beynəlxalq aləmdə tanıtmaq üçün yəni hansı işlər görürsünüz, hansı fəaliyyətiniz var dünyaya səsimizi çatdırmaq üçün? Bilirsiniz, 20 yanvar hadisələri dünya ictimaiyyətinə çatdırmaq üçün elə bir konkret, belə deyək, böyük adımlar atmamışıq. Əslində, mən bunu əsaslandırmışam. Çünki biz bu addımı atarıqsa, daha bir geniş miqyasda bu söhbətləri edəriksə, bu məsələnin tam əsl kökünə getmək lazım olacaq, onu sübut eləmək lazım olacaq. Və şəxsən mənim öz subyektiv fikrimdir ki, bugün Qarabağ boyda bir problemimiz olduğu vəziyyətdə 20 yanvar hadisələrinin bu formada ortalığa qoyulmağı məqsəd uyğun deyil. İlk öncə biz Qarabağ problemini həll edib, ondan sonra bu haqda düşünə bilərik. Bəs söhbətimizin əvvəlində də qeyd elədik. Yeni nəsilə hansı formatda təqdim eləməyə üstün bilirsiniz? Bu 20 yanvar xalqın faciəsidir, yoxsa qəhrəmanlıq səhifəsidir? 20 yanvar hadisələri özlüyündə bir ailənin faciəsi olsa da, millətin müəyyən bir qismi üçün ümumilikdə faciə olsa da, amma bu faciənin içərisində bir qəhrəmanlıq sallanması var. Mən deyərdim ki, 20 yanvar hadisələri Azərbaycan xalqının tarixində hüzn və milli qürur günüdür. Çünki 20 yanvar hadisələri zamanı Azərbaycan xalqı 2 gün keçdikdən sonra nəinki Sovet İttifaqına, hətta bütün dünyaya sübut etdi ki, öz torpaqlarını qorumaq üçün,
öz hüquqlarını qorumaq üçün bütün bir millət olaraq şəhid olmağa hazırdır. Və bu, xalqımızın böyüklüyünü, dəyanətini, vüqarlı, qururlu olduğunu bir daha sübut elədi. Burada həm bir hüzün, həm də milli qurur üçün fəxr eləyəcək bir şanlı səhifə kimi tarixə yazılıb və hesab edirəm ki, bu belə də olmalıdır. Sultan Məhəmməd, təşəkkür edirəm. Bu son gündə bilirəm, tədbirləriniz çoxdur, bu arada vaxt tapıb gəldiniz. Allah şəhidlərimizə rəhmət eləsin, ümidvar olaq ki, 20 yanvar cinayətlərini törədən şəxslər keçdiz də olsa öz cəzalarına layiq görüləcək. Sağ olun. Təbii ki, həyatda heç bir cinayət cəzasız qalmır və zaman hər halda bu cinayətkarların cəzasını verəcək. Sağ olun, təşəkkür edirəm. Sizə də sağollaşıq, əziz dostlar. Gələn bazar günü görüşənə dək, salamat qalın.